üsyan olur 1537-ci ildə Səfəvi dövlətində. Gilanlılar üsyan edirlər. Yəni Gilan o dövrdə Gilanlar Gilan hakimi ilə bağlı şahın qərarı xoşlarına gəlməmişdi Gilanlara. Gilanlar 1537-ci ildə Bəhram bir sənə şahs təmasibin qarşısında məğlubiyyətə uğratmışdılar. 500 nəfər dəstə qəfrun hücumədə onlar ağırlı olub geri çəkildi. Sonra üzrxahlıq edirlər, sonra 1537-38-ci ildə Xoca Kəlan üsyanı olur, 6-cı üsyanı olur Şaban hakimət dövründə. Sonra Usta Qalası hakim olur bu adam. Usta Qalası 3 aya Usta Qalası sonra alınır. Xoca Kəlan əsir düşür, yenə xayasını asılır. Yəni, Usta Qalası qalasını Qazı xan Zülqədər, Şahqulu Sultan Əfşar, bir Əli Sultan Tatı oğlu olaraq şatlaması bu sərkələr göndərmişdir ona qarşı. 1567-ci ildə önəmli bir hadisə olur. Gilan valisi Xan Əhmədin qiyamı olur. Hansı ki, bu təxminən 20-ci, 21-ci qiyam idi Səfəvi dövlətində, birinci Şahtanbəsinin hakimiyyəti dövründə. Gilana böyük qoşun göndərilir. 1567-ci ildə Kəsgər yaxınlığında Əmirə Sasan Gilan sərkədəsi Sivasalar Səyidi məğlub edir, özünü öldürür. Sonra 1567-ci ildə Rəşt yaxınlığında Gilanda Sədrəddin xan Səfəvi Piyar Üstəmi məğlub əsr alır, dal alır. Sonra, amma 1567-ci ildə bir döyüşdə Qudsəfan yaxınlığında, Rəşt yaxınlığında Əmirə Şah Mənsur Yolqulu bəz Zülqədəri Səfəvi sərkədəsini məğlub edir, özünü öldürür. Özünü öldürür. Daha doğrusu Yolqulu bəz Zülqədər Səfəvi sərkədəsi bu döyüşdə öldürür. 1567-ci Lahican yaxınlığında 10 minlik Gilan qoşunu məğlub edilir. Məqsum bəs səhəfə Gilanları məğlub edir. Gilan ordusuna Əmir Cahangir, Lahican Sivasalar, bir də Şah Mənsur, Peyləman və Ləştətaşa Sivasalar idi. 500-ə yaxın Gilanı bu döyüşdə öldürür və yaxud əsir düşür. Ümumiyyətlə, Gilanda hətta Şahsman Akibat dövrünün dəfələrini orada qiyam olmuşdur. Şah Tanrısının da bu Gilan Kirəşlər orada yaşırdı, hansısa ki, Gilan İrandili xalqlar idi. Ərazilər də elə dağlıq, Dağıstan kimi belə dağlıq yer idi, orada qoşunun hərəkət etməsi çətin idi. Elə yol var ki, orada təsəvvür edin, bir nəfər süvaridən başqa yanaşı gedə bilmir, bir nəfər biri. Biri onun obisinin dağınca. 1567-ci ildə yenə bir əmrə bahadırsa, başlar elə Gilan ordusunu məğlub edir. Bu qoşun, bu döyüşdə Səfəvi ordusuna Sədrəddin xan, Sədrəddin xan, sonra Ziyaəddin Əhməd Sultan, Bayandur xan Talış, Əmirə Sasan, Həmzə Bay Talış, Mirzə Kamran, Kütəm hakimidir, başlar elə Səfəvi ordusuna. Demək olar ki, bir dəfə məğlub oldu, 4 dəfə ama Gilan ordusuna Səfəvi qoşunu məğlub eləyə bildi. 67-ci ilə bu qan. Ümumiyyətlə, müharibə bundan da bitir, bir neçə döyüşdən sonra Gilan valisi xan Əhməd əsir düşür. Oraya yeni hakim təyin olur, sonra Gilana yeni hakim təyin olunmasından sonra Gilanda yeni bir qiyam baş verir. 1571-ci ildə Seyid Hüseyn adlı birisinə Gilanlar özlərinə hakim təyin. Bu elə döyüşkən və məğrur xalqdır ki, yəni istəmirdi ki, hansı Qızılbaş sərkədəsi olaraq hakim olsun. Özləri istəyir ki, özlərinə idarə eləsinlər. Heç kimə tabi olmaq istəmirdi. Ərazilər də çox gündür dağlardan ibarətdir Gilanın. Cənub Azərbaycanda bildiyiniz kimi Xəzər sahili sahilində. 1571-ci ildə Seyid Hüseyn başçılığı ilə Gilanlar Lahican qalasına, Qızılbaş qalasına hücum edib alırlar qalanı. Sonra 1571-ci ildə Seyid Hüseyn Bəqdaş bəyin başçılığı elədi, hansı ki Gilan hakimi Allahlı Sultan Ayçəkoğlunun oğluydu, məğlub edirlər. Bəqdaş bəy özü qaçır budur. Sonra 1571-ci ildə bir dəfə də məğlub edirlər Qızılbaş orada. Seyid Hüseyn Əmirə Sasan Səfəvi sərkədəsini məğlub edir. 1571-ci ildə böyük qoşun göndərilir Gilana. Amma 130 nəfər burada bir böyük möhtəşəm bir döyüş olur. Qəriblik və ustazlıq qorçularına 130 nəfər əmirlərinin göstərişi olmadan irəli gedir. 130 nəfər fikir verir. 20 minlik Seyid 20 minlik Gilan qoşun onlara qarşı hücumə keçir. Deyirlər ki, böyük Səfəvi qoşuna gəlməzdən əvvəl onları məğlub edə bilərik, məhv edə bilərik.
Qızılbaşların sayı 130 nəfər olub, amma cilanların sayı 20 minə yaxın. Amma bu döyüşdə cilanlar məğlub edirlər. Minə yaxın cilan döyüşü bu döyüşdə olur. Bəzi də buna qəribə gələr, minincə 130 nəfər, 20 min olurdur. Amma bir şey var ki, tarixdə belə şeylə çox görmək olur. Məsələn, Yunanistanda Spartada 300 nəfərli Spartalı, məsələn, milyon yarımlıq deyilənə görə əhəməni İran ordusunun məğlub edə bilmişdi, yəni yolunu kəsmişdi. Yəni cilan da, Yunanistan da, Dağıstan da, Şimali Qafqaz, bu elə yerdir ki, və yaxud Qarabağ da, orada məsələn, böyük bir ordunu qəşək düzüb geniş sahəyə, məsələn, və yaxud da bəzi dağlarda orada yaxşı döyüş aparmaq olmur. Çünki böyüklük orada fərq eləmir. Kiçik bir qoşun böyük qoşunun qarşısını ala bilər, çünki elə də böyük sahələr yoxdur, dağ cığırları, hansı bir neçə nəfər yanaşı edə bilər. Sonra burada Gilan Sərkədəsi Dibac öldürülür, bilmə o kimdir. Bu döyüş göstərir ki, Fəth Təmasının hakimiyyəti dövründə ən məşhur parlaq qələbələrin biri Səfəv olsun. Təsəvvür 130 nəfər 20 yaxın Gilanını məğlub eləmişdir. Nə qədər çox idi onlardan. Qəriblü bir ustazı qorçular idi. Sanki ateşlərlə içib tökülər Gilanını bu döyüşdə. Amma yenə də 1571-ci ilə başladı. Qiyamın ardı deyilmir, nə ilə qurtarır. Şah Təmasının hakimiyyəti dövrünə kimi sanki biraz azad olurlar. Yəni bu necə qurtarır gələn, məsələn, Şah Məhəmməd Xudabəndinin hakimiyyəti dövründə olan hadisələr barədə videoda mən bunu deyəcəm.